Hadrut istiqamətində meşələrdə gizlənmiş erməni terrorçularına qarşı keçirilən əməliyyatlar uğurla davam etməkdədir. Dünən milli ordumuz 50-dən çox terrorçunu əsir götürüb. Ən son məlumatlara görə əməliyyatlar zamanı milli ordumuz itki verməyib. Ay eşitmir, söz açı. Tağımlar bir kalana. Salam de. Salam aleyküm. Tağımlar bir kalana ki. Bu da əsirlərimiz. Balakən, Balakən, 08. Oku. Kesin bu kanalı. Kesin bu kanalı. Kesin bu kanalı.